Salam, hər vaxtınız xeyir dəyərli müştərimiz. Masazırda, Qurtuluş Yaşayış kompleksində, məktəbin tam yanında şipşirin bir mənzilimizdən sizi tanış edəcəm. Bu mənzilimizin girişidir. Dəyərli müştərimiz, mənzilimiz həqiqətən göründüyü kimi yüksək səviyyədə təmir olunub. Başlayaq mənzilimizin qonaq otağına. Bu mənzilimizin qonaq otağı studiya mətbəxdir. Mənzilimiz 2 otaqlıdır, 35 kvadrat metr. Start qiymətimiz 57 min manat. Qarşısında bina yoxdur. Mətbəximiz studiya mətbəxdir. Dəyərli istəsəz ayıra bilərsiniz. Buradan şüşə ilə bağlaya bilərsiniz. Şəbəkə şüşə ilə bağlaya bilərsiniz. Qonaq otağımız, mətbəximiz. Mənzilimizin koridoru, sanitar qovşağı, yeri mərmərdə alt üstü olan təchiz olunub. Giriş qapımız dəyişilib, seyf qapı qoyulub. Sanitar qovşağımızı göstərim burada. Sanitar qovşağımızdır. Düz məktəbin yanında. Məktəbə ara məsafəsi maksimum 60-70 metr olar. Bu yataq otağımız. Yataq otağımızın da görüntüsü yenə həyət evlərindəndir. Dəyərli müştərimiz, yenidən təkrar edirəm. Qurtuluş Yaşayış kompleksində 35 kvadrat 57 min manat. 6 mərtəbəli binanın 6-cı mərtəbəsinə kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.